Herkese salam dostlar. Sinerji TV kanalına tekrar hoş geldiniz. Karşınızda yine mən Ekrem. Bugün sizlerle yeni bir video ile karşınızdayım. Dünən əslində o videoyu çəkəcəkdim. Sadəcə internetlə bağlı, işıqla bağlı bəzi problemlər oldu deyənə mən dünən bu videoyu paylaşa bilmədim. Bir tərəfdən də telif haqqı yediyimə görə paylaşa da bilmirdim zaten. Onu araşdırdım, öyrəndim. Telafisini bugün eləyəcəm. Zaten az önce sizinle bir video paylaştım. Bu arada TikTok hesabımda da paylaşmışam. Orada girip göz atabilirsiniz. Çekilişimiz olacak. 7 gün ərzində kanala abone olan TikTok hesabına, Instagram hesabına ve YouTube hesabına, kanala abone olan hər kəs mənə TikTokda o göndərdiyim göndəridə o göndərinin linkini yorumlarda paylaşacağım. Orada mənə bildirsin. Mən onun adını siyahıya yazım. Kim ki 7 gün ərzində abone olub, onlardan rastgele 3 nəfərə Royal Pass hədiyyə edəcəm. Bu da məndən sizə bir kıyak olsun. Siz yetər ki dəstəyinizi məndən əksik etməyin. Mən də sizə bol içerikli videolar çəkməyə davam edəcəm. Keçən dəfə oynadığım dəstəklə oynamaq istəyirəm. Sadəcə 1-2 dəyişiklik elədim. Silahşörün yerinə büyülü ok çaldım. Və kafes götürdüm Tesla'nın yerinə. Niye kafes götürdüm? Baxın indi. Bilgiyə girdik. Burada bilgiye girdik. Burada Joker parçayla biz kafesi evrimləşdirəcəyik. Kafes dərhal evrimləşəcək. 3 tane parçası var idi məndə. 3 tane parçada hazırladım. Kafes evrimi mükəmməldir. Sadəcə bunu bilin, kifayətdir. Kafes evrimini bura qoyduq mükəmməl bir şəkildə. Buradan ona 2 dənə gücləndirmə veririk ki 14 səviyyə olsun. Zaten bu video üçündür. Çox da kasmıram elə olanda. Bunu da gücləndirik. Hələ ki o qədər pulumuz yoxdur. İkisi də 14 səviyyə. Belə bir dəstə dəyişikliyi elədim. Ümid edirəm işimizə yarayar. Və 9000 kupa olduq. Dünən burada qalmışdıq. 1-2 məğlubiyyət yaşadıq. Çox oynamayacağım. Fikrim 9250'ye qədər gəlməkdir. Görək haraya kimi gedəcək. 2-3 oyun ataram və beləcə. Bu arada kahraman Kara Prensi də artıq full max səviyyə elədim. Təşəkkürlərinizi də əksik eləməyin. Ümumiyyətlə Kara Prens oyunda mənim ən çox xoşladığım karakterlərdən biridir. Sadəcə kahraman olmasından əlavə. Rəqib Nikolas Gaspisti nədir bilmirəm. Ancaq iskeletlərlə başladı. İlk yarıda diqqətli olmalıyıq. Fıçısı ola bilər. Ancaq Dart Goblin biraz təhlükəlidir. Və evet, 15 səviyyə. Bu nə dəstədir? Bu nə dəstədir? Başlar başlamaz. Çox ağır oyun başladı. Heç gözlədiyim oyun değildi. Olsun. Biz buna haydi. Ya ama yani o elit barbarlar heç yaxşı olmadı. Ne atabilirik? Kafes atıram ki evrimi dönsün. Beləcə elit barbarları məhv etmək olar. Öfkesi var, her şeyi var. Yani biraz təhlükəli bir oyun olacaq. Çox təhlükəli oyun olacaq. 898 can qaldı və bunu attı. Çox təhlükəlidir. Biz dərhal yıldırımı atdıq. Böyük ehtimal evet elit barbarlar atacaq. Biz elit barbarlara dərhal mükəmməl olsun. Hasar yemədik kulemizdə. 2x'i gözləyək biz sadəcə. Biz 2x'i gözləməliyik. 2x'də görək nə olacaq. Hadi. Sadəcə madenci attım dəstə dönsün deyənə. Heç sorun deyil, onu atıcı həll eləyəcək. Və balon attı. Allah kahretsin. Evet maalesef. Bu kuleye getdi. Dərhal burada oklar atırıq. Çox gözəl. İrələ. Elit barbar atacaq. Amma çox gözəl oynayırıq. Ya ama bu nə dəstədir qardaşım? Bu nə dəstədir? Bu olmadı ki. İlk oyunumuz
əlim yaxşı gəlmədi, ya nə oldusa, abi dərhal atak eləməliyik. Rəqib də gəlir. Abi səhv atdım. Haydi. Maalesef. İlk oyunu maalesef məğlub olduq. Çox təəssüf. Ya amma etmə eləmə. Bunu eləmə. Təkrar oyna deyirik. Yox, təkrar oyna deməyək. Bir dəyişiklik eləməliyik. İptal edə. Maalesef iptal edə bilmədik. Büyülü okçu bu dəstəyə uyğun gəlmədi. Sadəcə onu bilmək istəyirəm. Və Koreyalı gəldi. Rəqibimizə bol şans deyək. Qarşılıq verəcəkmi? Vermədi. Hara atdığını çox yaxşı bilirəm. Logbait mi oynayırsan? Öndən Kara Prens at. İksiri elə də yoxdur. Binası yoxdur. Binası yoxdursa deyəcəkdim. 15 səviyyə mega ilə üstümə gəlir şu anda. Dəstək verməliyik. Atıcıya dəstək verməliyik. Sonra təkrar atağa çıxsın. 3 tane adam vurur, ancaq atıcı öldü. Atıcı yoxdur hal-hazırda. O mütləq ikisi xərcləməlidir o. Çox gözəl. Çox gözəl oynadıq. Çox. Ən azı iksirimizi telafi elədik. Dərhal. Evet, bir iki hasar yiyəcəyik. Maalesef. Olsun. Bir iki hasar yemək olar. Eyni mövqedən oynayacağım. Çünki kart birikdirə bilmir bu. Gördüyümüz qədərilə. Buradan dərhal bir dənə madenci göndərdik. Evet, şövalye attı. Mən bu hasarlara razı olmalıyım. Okları döndürməliyim. Çünki fena gəlir. Özelliğini basmayacağım. Evet. Özelliğini basmayacağım. Kara Prens atmak zorundayım. Abi onu içine çek. Haydi çek içine abi. Şu an çok fena gelirik. Bu olmadı. Ya öldürsene onu. Hadi. Çok güzel. Getdin 16 səviyyə gedir. Çok güzel. 3 iksiri de boşa getdi. 3 iksiri de boşa getdi. Şu an mükəmməlik. Və mega gəlir. Üstümüzə mega gəlir. Haydi Kara Prens. Şunu da koyduk. Goblin kafesini de koyduk. Haydi. Ya abi sef attım. Bitirmem. Dur. Evet. İksir az. Çok güzel. Devam elə. Büyülü okçu biraz da vur. Büyülü okçu. Haydi büyülü okçu. Mega atacak. Mega onu durduramaz. Hadi bir tane vurdum mu tamamdır. Maç bitti. İyi oyundu. Güzel oynadın. Oh, ne maçtı ama ya. Gördünüz mü? Yine oklar beni kurtardı. Geçen oyunda da kurtarmıştı oklar beni. Bir oyunda atak kifayetti. Buradan 3 yıldız verersen mi? Verdi. İfade geldi. İfade çıktı. Hiç gözlediğim ifade değildi. Burada bir tane sandığımız var. Göre ne verir? Balon lazımdır. Böyle kalsın. Balon ihtiyacımız var. 81. Buradan bize altın verir. Bize tabii ki altın lazımdı. Ne kadar altın verdi onu da bilmiyorum. Zaten seviyesini yükseltmişik. Hələ ki qalsın. Bir maç daha ataq. Məğlubiyyətimizi telafi eləyək istəyirəm. Birinci maç bilmem niye öyle oldu. Hiç düşündüğüm kimi olmadı. Hiç ürəyim istəyən kimi olmadı. Rəqibimizə bol şans deyək. Əslində Allah. Dur. Böyük ehtimalle yine şey diyecek.
Ancaq elə bir məsləhət görərəm. Eləyəcəksənmi? Yox, eləmədi. Evet. Kuleye hasarı qəbul elədi. Çox güzel. Zaten canı bizdən az idi. Çox gözəl. Abi o ikisini bitirməliyəm. Onların işini bitirməliyəm. Hələ bir də üstəlik bunu attım mı? 16 şey. Buraya gel. Buraya gel. Çok iksir. Şu anda dikkatli olmalıyıq. Dikkatli olmalıyıq. Bırak atsın. Hadi atsın ama ya. Tamam, küçük hasarları yedik. Olsun. Abi atıcı nedir ya? Bu Kara Prens'in hem maksimum seviye olması ve rəqib buranı boş bıraktı. Çünkü elə də bir hasar yeməyib. Artıq buranı müdafiə edəcək. Rəqib buradan saldırmaq istəyə bilər sağ tərəfdən. Aynen düşündüyüm kimi. Olsun, olsun. Yediğimiz hasarın heç bir önemi yoxdur. Çok büyük bir atağa gəlirik. Megası yoxdursa bu atak bitti. Bu atakla işini bitirdik. Evet, yoktu megası. Yoktu megası büyük ihtimalle. Evet, maç bitti oğlum. Bitti. Buradan okları dağıttık. Özelliği basar bu. Özelliği basar. Yok, basmadı. Neredeyse basmadı. Evet, fena gelir. Bir kasırga işlerini bitirdim. Mükemmel oynadım. Ben necə oynayıram axı belə. Tamam. O vuramayacaq buraya. Bilinirdi. Blok üçün feda elədim. Abi çox təhlükəli bu dart. Geriden bunu attım. Şu an sadece savunmayı yatarsam kazandım. Eğer atak edersem maçı satmış olacağım. Evet. Buraya gel. Harika. Şu an harikayıq. Mükemmel oynayırıq. Heç özelliğe ihtiyaç yoktu. Ama bunun özelliğine bastım. Buradan ikinci atıcıyı da attım. Dartı məhv elədik. Kasırga ile bunu, evet, tez bazar açtım. Çok da bir hasar yemeyecek. Maç bitti. Tekrar galib gəlirik. Mükemmel bir şekilde 2'ye 1 getdik. Gözəl. Bir məğlubiyyətimizin də qarşılığını verdik. Hələ üstəlik qalib də gəldik. Sadece mükemmel oynadık. Sadece fevkalade oynadık yani. Harika oynadık. Hoşuma geldi. Evrimli kafesi elə də bir ulduzdan 3 ulduz. Ne verəcəksən? 90 tane roket. İşimizə yaraya bilər. Evet. Burada ne verir bize? Bir tane pandik verir. Baxa buradan da verəcək bir ulduz. Olsun. Bir tane de efsane bir joker verdi. Olsun. Evet, video hoşunuza geldisə kanala abone olup like atmayı unutmayın. Çok güzel oynadı. Baxın, Kara Prens'e baxın. Max eləmişim. Dünən max elədim bunu. 100 nə qədər pulum getdi. Evrimin kafesi elə də işime yaramadı. Nəsə bu oyun. Balon dəstələrine qarşı çox zayıf qalır. Yəni Koç birincisi falan Mega Şövalye çəkə bilər də biz yanlış atdıq sanırım. Elə də gözəl olmadı ama büyülü okçunun o hasarı artırma çabası mükemmel idi. Hoşuma geldi. Video hoşunuza geldiyse like atıp kanala abone olmayı unutmayın. Növbəti videolarda görüşənədək inşallah çəkilişə qatılmağı da sakın unutmayın. Sağ olun. Sizləri çox sevirəm.